bilərsiniz. Mən istədiyim ki, bu Lətifdir də, Lətif Quliyev, Nərimin, mərhum Nərimin əmisi Lətif Quliyev bunu ifadə verdi. Siz fikir verdinizsə, onun bütün ifadə verdiyi bütün məlumatlar başqasının dediklərinə əsaslanırdı. Yəni, özünün məlumatları deyildi. İstər o Nəriminin əmisi gəlib getməsi, istər onun geyimi, istər onun itməsi ilə bağlı yoxa çıxması ilə bütün məlumatlar yalnız başqalarının, qardaşların, qohumların sözünə istinad edirdi. Bir neçə onun bilavasitə biləcəyi məsələlərlə bağlı biz suallar verdik. Çalışdıq ki, məlumatlar alaq, bu həqiqətin, tam həqiqətin üzə çıxması ilə bağlı. Təbii ki, bəzi bizi narahat edən məsələlər var. O istiqamətdə suallarımızı verirdik. O suallara da səmimi cavab verməkdən yayınırdılar. Çünki biz işin içərisindəyik, biz materialları bilirik. 21 cild istintaq materialları var. Biz bu materialların hamısını oxumuşuq, təhlil eləmişik. Ona görə də elə sualları o istiqamətdə veririk ki, bunlardan müəyyən informasiyalar alaq və o məsələləri dəqiqləşdirək. Biz nəyi dəqiqləşdirmək istəyirik. Amma o məsələlərdə mən hiss edirəm ki, onların təkcə bunun yox, yəni digər qardaşlarından da yaxın qohumların, ümumiyyətlə indiyədək bir nəfərinin belə məhkəmədə, təbii ki, bu mənim fikrimdir, səmimi ifadə verdiyinin şahidi olmadan. Çünki biz işin içərisində olduğumuza görə, biz bilirik bu nə dərəcədə doğru danışır, yoxsa yalan danışır. Öz ifadələrini, hətta ibtidai istintaqda verdiyi ifadələrə də belə uyğun olmayan ifadələr verirlər. Siz xatırladınızsa əgər, onun qabaq qardaşı oğlu qorxmaz dindirirdi. Və onların ifadəsi elan olunanda görürüz nə qədər ziddiyyətlər var. Olmayan məlumatları məhkəmə iclasında ifadə edirlər. Hansı ki, onların özünün xeyrinə olan fikirlərdir. Amma sonra deyir ki, yox, mən olabsın ki, dəqiq xatırlamıram. Sən xatırlamadığın şeyi necə deyə bilərsən? Üstündən 2 il keçəndən sonra. Yəni, bu onu göstərir ki, sanki bu adamlarla kimlərsə işləyir bunların üzərində, bunları təlimatlandırır, hansı suala necə cavab vermək lazım oldu, bunların üzərində işləyirlər. Bizim həmkarımız müdafiəçi, əgər xatırlarsa belə bir sual verdi ki, siz həmişə belə kitab dilində danışırsınız, belə formada, adi danışıq dilində deyil, kitab dilində. Yəni, bu nəyin göstəricisidir? Bunun göstəricisi belə, bunun göstəricisidir ki, bunlar qabazadan, məhkəmə gəlməzdən qabaq hazırlanırdılar. Bu, onun göstəricisidir. Meydin qəbrə qoyulduğu an göstərilir. Onu biz saxlamışıq, o video indirib də saxlamışıq onu. Həmin anda meyit qəbrə sığışdırmaqda çox çətin çəkilir. O tərəfə fırlayırlar, biraz bu tərəfə fırlayırlar. Mən özüm onun videosunu izləmişəm. Çətinliklə o qatlanmış vəziyyətdə olduğu üçün ümumiyyətlə uzunluğu da orada görsənir ki, başla ayaq tərəfində çətinliklə bir neçə dəfə əziyyət çəkirlər. Ona görə Əlmə müəllim o sualları verirdi. İndi siz öz eşitdiniz. Lətif deyir, mən gələndə Arifi polis rəisi göndərdi ki, get Şərifə deyən ki, qızın tapılıb. Amma hələ meydin kim olduğunu bəlli deyil. Bəlli deyil. Baxın, bunların özü hamısı, bax indiyə kimi bizim dediyimizin polis rəisinin bu işi qurduğunun təsdiqi deyilmi? Yəni, baxın, düşünün, Arifə deyir ki, get, Arif elə deyib, Arif həqiqətən də gedib, Şərifə bunu deyibdir. Amma bunu, Arif kesin əvvəl dedi, prokuror deyib, Elçin deyib mənə, Lətif dedi ki, mənim yanımda belə deyib, təsəvvələm ki, belə xatırlayam ki, belə dedi ki, rəis dedi ki, get deyilən ki, qızın tapılıb. Amma o qızın şəkillərdə var, istintaq materialların içində şəkillərdə var, görsənir. O qızın üzü bəlli deyil, örtülü şəkillər. Bizim torpaq nə örtülüb? Həm də yanğından da görsənir ki, üzünün bir hissəsi çox ciddi şəkildə yandırılıb, digər hissəsi də demək olar yandırılmış vəziyyətdə olub bu. Bunu hələ ümumiyyətlə həmin axşamı heç kim bilə bilməzdi ki, Nərmin də Nərmin deyil. Yalnız kutka və ayaqqabısını nəzərə almasaq, o da hansı nəzərə alsaq, çünki ondan qabaq zaten rəisin 3-4 dəfə deməkləri ki, sizin uşağınız tanınması halusu nəyindən tanıyırsınız, qırmızı kutkası və ayaqqabısından və o cür tapılması bunların hamısı bizim fikirlərimizin, səsləndirdiyimiz fikirlərin olan faktların hamısı üstə düşür. Düşür ki, polis rəisində buna maraq olub ki, get deyən ki, ay Şərif, qızın tapılıb. Polis məsuliyyət üzərinə götürüb, polis rəisi deyirsə, bu Nərmindir, üzü tanınması halda olduğu halda. Zaten torpaq dökülüb, üstə şəkillərdən görsən. Ən azından deməli ki, bax, gəlin, baxın, görün, polis rəisi niyə özündən bunu bilə, o vəzifəli bir polis rəisi özündən çıxarır ki, bu Nərmindir, onu tanınmaz halda elə. Bunu əvvəldən polis rəisi görübdür, görübdür ki, ümumiyyəndə bu Nərmindir, yoxsa Nərmin deyil. Bunu göstərir, bu sanki elə bil ki, sanki polis rəisi bilib ki, bu Nərmindir, əvvəldən bilib ki, bu Nərmindir. Yoxsa o torpağla örtülüb, söndürülüb, orta torpaq tökülüb, gör, tanınmaz halda, üstü örtüldü. Zaten öz qohumları uzaqdan tanımayıb onu, özləri deyir ki, biz uzaqdan tanımamışıq. Polis rəisi necə tanıdı onun Nərmin olduğunu və ismarış göndərir, gedin, görün, bu Nərmindir.